Milli Məclisin inzibati və hərbi qanunvericilik şöbəsinin hərbi qanunvericilik sektorunun müdürü vəzifəsinə təyinat olub. Oxu azın məlumatına görə Eldar Əsgərov bu vəzifəyə gətirilib. Qeyd edək ki, bir müddət əvvəl Elmir Vəliyev həmin sektorun müdürü vəzifəsindən kənarlaşdırılmışdı. Elmir Vəliyev Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin oğludur. Bununla bağlı ilş xəbəri unikal.org saytı yaydı.